Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Eli koymak meselesinde kardeşim, namazda sineye mi koyulur, köbeğin üstüne mi koyulur, köbeğin altına mı koyulur? Bu hakta dört mezhepte geniş yani ilim ehlinin reyleri var. Şimdi bugünkü günde hansı ki sen dersen ki bazılar der ki dört mezhebin dördünde de sineye koymak mekruhtu deyirler vesaire. Bu hakta müəyyən adamlar yazıp, yani təəssübkeş adamlar yazıp müəyyən məqaleler internette yayınlayırlar. Ama gerçek mənada elə deyil. Gerçek mənada elə deyil. Mesela İmam Əl-Məvardi getirir Havi kitabında. Bu kitabda Şafii məzhəbində ana kitab sayılır. Orada getirir ki Şafii məzhəbində məşhur odur ki, Şafii məzhəbində odur ki, bir kişi əlini sinəsində bağlayır. Əlini sinəsində bağlayır. Və həmçin Şafii məzhəbində odur ki, sinə deyildikdə qəsd olunan döş nahiyyəsi ilə köbək arasıdır. Bəzi alimlər deyir ki, ümumiyyətlə mütləq şəkildə sinədir. Və həmçin Maliki məzhəbində gəlir, İmam Əl-Qadı İyad rəhməhullah gətirir İ'ləm kitabında ki, məzhəbə görə əl qoyulur sağ əl, sol əlin üstünə və sinədə bağlanır. Maliki məzhəbində də belədir. Amma Hənbəli məzhəbinə gəldikdə isə məşhur odur ki, Hənbəli məzhəbində əl köbəyin üstə qoyulur, köbəyin üstünə və İmam Əhməd ibn Hənbəldən də nass olaraq bu var ki, əlini köbəyinin üstə qoyardı. Və həmçinin köbəyin altında tutmaq da gəlir, əlləri köbəyin altına qoymaq da gəlir Hənbəli məzhəbində və sinədə tutmaq da. Hər üç rivayət də Hənbəli məzhəbində var. Lakin Şeyx İbn Əl-Üseymin rahmehullah Şərh-ül-Mümti'də gətirir. Şərh-ül-Mümti'də ki, məşhur odur ki, Hənbəli məzhəbində əl köbəyin altına qoyulur. Və bu rəydə də həmçinin Hənəflər. Ümumiyyətlə məzhəblərdə olan rəy hansıdır deyə, məzhəblərdə bu haqda nə deyirlər deyə, yəni sual belə olmamalıdır. Sual belə olmalıdır ki, ən doğrusu əl hara qoyulmalıdır. Yəni sünnədə sabit olan nədir? Şək yoxdur ki, yəni bu məsələ ilə ilgili ən geniş danışan İmam Əl-Mübarək Fori rahmehullahdır. Tuhfatul Əhvaz kitabının kitabında gətirir və uzun danışır. Qısa şəkildə orada gətirir, yəni onun qısa sözü ondan ibarətdir ki, deyir ki, bu məsələ geniş məsələlərdəndir. Yəni, əli sinəyə qoymaq, əli köbəyin üstünə qoymaq və yaxud da köbəyin altına qoymaq. Məzhəblər arasında bu məsələdə məsələ əfzəliyyət məsələsidir. Yəni, sünnətdir və yaxud da bidət məsələlərindən deyil. Hansı əfzəldir? Əli sinəyə qoymaq, köbəyin üstünə qoymaq və yaxud da köbəyin altına. Ona görə Hənbəli məzhəbində xüsusən bu məsələyə geniş yanaşılıb. Amma təfsilata gəldikdə ən doğru rəy odur ki, qardaşım, ən doğru rəy odur ki, əli sağ əli, sol əlin üstə qoyub sinəyə qoyursan. Yəni, boğaz hissəsinə deyil. Yəni, insanın döşündə olan döşünün altına, lap yuxarı hissəyə də deyil, sinəyə, yəni sinənin altına qoyursan, ən doğru rəy budur. Şeyx Albani rahmehullah o hədis ki gəlir, Əli radiyallahu anhudan, hədisdə belə gəlir ki, Əli radiyallahu anhu deyir ki, sünnədəndir, Əli radiyallahu anhudan gəlir ki, sünnədəndir əli köbəyin altına qoymaq. Şeyx Albani rahmehullah bu məsələnin ilgili danışanda deyir ki, bu hədisi Əbu Davud, Darqutni, Əhməd ibn Hanbəl rivayət eləyir. Şeyx Albani rahmehullah deyir ki, bu hədis səhih deyil. Yəni, bu hədis sabit deyil. Sabit olan odur ki, əl sinəyə qoyulur. Necə ki, Vail ibn Hücr radiyallahu anhudan gəlir hədis. Vail ibn Hücr radiyallahu anhudan hədisi Əbu Şeyx Tarix-ül Asbahan kitabında gətirir. Və həmçinin Hafiz-i Zeyləi Nəsbur-Raya kitabında, İbn Xüzeymə səhih kitabında deyir ki, Peyğəmbər s.ə.v gördüm ki, sağ əlini sol əlinin üstə qoydu və sinəsində əlini bağladı. Və həmçinin İmam Əbu Davud Davus rahmehullahdan rivayət eləyir. Deyir, Peyğəmbər s.ə.v əlini sağ əlini sol əlinin üstə qoyaraq sinəsində bağlayardı. Şeyx Albani deyir ki, bu hədis
Mursel ceyyiddir. Yəni ki, etibarlı hədisdir. Və deyir ki, müsəlmanlar bu hədisi əzbərləməlidir. Həmçinin Əli radiyallahu anhunun özündən hədis var. İmam-ül Bey haqqı rahmahullah gətirir. Deyir ki, Əli radiyallahu anhu bu ayə haqqında soruşulur. Fəsalli li rabbikə vanhar. Rabbin üçün namaz qıl və qurban kəs. Deyir ki, soruşulanda deyir ki, əl, yəni namaz qılarkən, sağ əlin sol əlin üstə qoyulur və sinədə bağlanır. Və sinədə bağlanır. Yəni, hədis, bəzi rivayətlərdə gəlir ki, Əli radiyallahu anhunun özü namazda əlini köbəyin üstünə qoyur. Namazda əlini köbəyin üstünə qoyur. Əli radiyallahu anhudan gələn hədisdə, hansı ki, ən çox əli köbəyin altında bağlayan adamlar gətirir ki, Əli radiyallahu anhudan hədis var. Əbu Davud, Darqutni və başqaları rivayət edib ki, sünnədəndə əli köbəyin altına bağlamaq. Bu haqda elm əhlinin qəşəng, yəni ki, təfsilatı var. Bu hədisin, yəni ki, heç bir yolu səhih deyil. Bu icmadır, ittifaqdır ki, heç bir yolu səhih deyil. Yəni, bütün rivayətlərin hamısında ortada qırıntı və kəsinti var. Sadəcə bir rivayətdən başqa. O rivayətdə də gəlir, orada bir adam var, adı Abdurrahman ibn İshaq Əl-Vasitidir. Abdurrahman ibn İshaq Əl-Vasitidir. Şeyx Albani rahmehullah deyir ki, bu adam ittifaqla zəifdir. Yəni, bu adamdan hədis götürülmür. Bu adam hər hansı bir hədisin isnadında olsa, o hədis qəbul olunmur. Çünki elm əhli o adamdan çəkindiribdir. İmam Əhməd ibn Həmbəlin özü o adamdan hədis götürülmədiyini deyib. Həmçinin Yahya ibn Ma'in və həmçinin İmam-ül Buxari və başqaları bu adamın hədisini götürməyiblər. Və bu şeydə ümumiyyətlə hədis alimləri icma eləyib. Çünki Albani rahmehullah deyir, bu bəzən həmin hədisi Əli radiyallahu anhu nisbət eləyir, bəzən Əbu Hüreyra nisbət eləyir və qarışdırır yəni. Ona görə bu adam mötəbər adam deyil. İmam Ən-Nəvavi rahmehullah məcmu kitabında gətirir və həmçinin Sahih Müslimin şərhində və həmçinin Xulasa kitabında gətirir ki, ittifaq eləyiblər Əli köbəyin altında tutulan hədisin zəifliyinə. İttifaq eləyiblər. Yəni hədis alimləri icma eləyiblər ki, köbəyin altında əli tutmaq hədisi zəifdir. Və həmçinin İmam-ül Bey haqqı gətirir, deyir ki, bu hədis sabit deyil. Həmçinin Hafiz ibn Həcər Fəthul Bari də gətirir ki, bu hədis sabit deyil. Burada da əsas bir müsəlman kimi bizim baxdığımız şey bu olmalıdır. Birinci məsələ bu məsələnin ilki. Odur ki, icma ilə səhih hədis yoxdur əlin hara qoyulması barəsində. Gələn odur ki, sünnədə, səhih hədislərdə Peyğəmbər s.ə.v sağ əlini sol əlinin üstə qoyardı. Bax, bu səhihdir və bu məsələdə ixtilaf yoxdur. Amma əli hara qoyurdu yerinə gəldikdə, burada ixtilaf başlayır. Bəzi hədislərdə gəlir ki, köbəyin altında bu hədislərin hamısı zəifdir, biraz öncə keçdiyi kimi. Bəzilərində də gəlir ki, köbəyin üstündə, bəzilərində gəlir ki, sinədə. Və bu hədislərin içində gələn ən səhihi, ən sağlamı, biraz öncə keçən kimi Vail ibn Hücr radiyallahu anh hədisidir, o da sinədə bağlamaq. Müsəlmana da lazım olan nədir? Sünnəyə ittiba eləsin, sünnəyə əməli ən səhih dəlillə götürsün və ən doğru rəydə odur ki, Allahu aləm, əli sinədə, yəni köbəyin üstündə bağlamaq daha doğrudur, köbəyin yuxarı hissəsində, üstündə deyil, yuxarı hissəsində, sinə nahiyəsində bu ən doğru rəy budur. Və kim əlini aşağıda da bağlayarsa, o adama hədis çatdırılır ki, ən doğru olan budur. Qəbul edər gözəl, qəbul etməz o insan. O insana yəni sərt şəkildə rədd qaytarılmır və buna görə insanlar bir-birlərinə də bidət damğası vurmaları da doğru deyil. Çünki elm əhli demişkən, bu məsələ əfzəliyyət məsələsidir. Bu məsələt əfzəliyyət məsələsidir. Allahu aləm və sallallahu aleyhi və səlləm və barik alə nəbinə Muhammed.